Təmah 2 bölmə ailəsidir. Yəni təmahdır. Bir də yaxşı təmah var, bir də pis təmah var. <laughs> Təmahın öz mənası budur ki, Allahın nəhyolmuş işlərin, yəni Allahın deyilməz işləri məsaləcə gəlməli. Təmah belədir, mənası budur. Və buna ən gözəl bariz nümunə də Adəm babamızdır. Allahın nə elədi? Ağozu getdi və camağın nəticəsində cənnətdən qaldı. İndi kimisə deyə dərcə ki, adam babamız, günah elədi, peyğəmbər günah eləmir. Buna deyənlər hər kə Allahdır. Yəni bu başqa bir dənə mövzudur. Bununla gələr çaatsanla danışaq. O məcəhdə dönərək deyəndə, "Tamam, hərif idi, adam babamız cənnətdən qalmalığının səbabı oldu." Və bu hərif idi deyəndə tezəcəm ha adam babamız tərəfə tam təmahədi yox. Həm o özü yerə bölür. Bir yaxşı tamağ var, bir pis tamağ var. Tamağın mənası sübüşdən daşa dənə. Tamağ budur. Qısadan rayon yerlərində məsəl bilirsən taylar axır, hətta gəlmisiz daş tayları daşların arasından axır. İnsanlar başlarının üstünə oddan bolmaqdan ketir. Orda müəyyən bir yer var. Ə, bu ora dəqiq qoysun. ketə dəyə. Yox, dəqiq qoy bilmədinsən, hamının əlin qoyduğu yerə. Bir az ağa, bir az qabağa, bir az bürdə, bir də zaləyə qoysun. Həmin o süfrədən yerə, dəyə, həmin süfrədə. Tamahın incəliyi budur. Həmin daşa var amma ağıl insanlar biraz qabağa görən insanlar hətta ayağı sürüşsə belə ordan necə tapa bilirlər. Nə ilə Allah iki də nə edir? Görsən ağıl insan tezlə nəsim gedir. Son hazır idi gedir. Bunu türkə bilərəm. Hələ nədir edir? Yedirə, i̇ndi el ola bilər, çana bilər, sən nə edirsən? Əli ilə özünü müdafiə edir. Tam onun mənası budur. Tamah insanı abadi çöləli yapar. Tarixdən də biri budur. İmam Musa Çaldımalar əleyhissalam özünə səhabələrlə səhabalarından ola şükrə minnətiyətində yazır. Tamahdan çəkin və insanların malına göz dikmə xalığa göz dikmək. Daha doğrusu, xalığa göz dikməlik adətindən öz qalbından çıx. Çünki tama hər zəlanatın açarıdır. Amma insanı niyə deyilsə sürüşən bir daşa bənzəyir. Sürüşən də daş aldatan, çaydolu, bəlkə hamça sülhə rəmz, sənsə aparacaq. Və hara aparacağını necədənə təsirləyəcək. Nisetanə qəviyyət filfazalar, buna deyirlər Allahum ağ. Yəni Allah, al. yani Allah belədir. Ona görə İmam Musa Cazim aləyhissalam İshamun cansızın vasiyyətlərində yazdı ki, tamah məsələsində məzmunu budur. Biraz ehtiyatlı olmaq lazımdır. İmam Həsən əşəri aləyhissalam hadis fəhminində yazır, biz necə pis şey biz kimdə? Mümində. İnsandan da imam ayrıldı. Yer necə ki çəydi ki, məndə onu xırlığa çəkən, xırlığa aparan bir istək var. İmandan sonra verilən rəqiqəni yox, həvəsin istək nədir ki, insanı xırlığa, pisliyə aparıbsanlar, imam buyurdu ki, təmas etmə. Bu pis təmasdır. Gələ insan bu təmasdan uzaqlaşsın amma yaxşı tamağda var. Yaxşı tamağda növləri var, nə deyək. Məsələn, növlərindən biridir ki, bu yaxşı tamağ deyəndə bu tamağ sədaqətlə Allahə qayıdır. Amma pis tamağ hədiyyəndə qayıdır bəndiyə. Bir var, insan Allahə tamağ eləyə. Bir var, insan bəndiyə tamağ eləyə. Qonbiən nəzur tamah eləsən, buna dun gedirməli mümkündür. Amma Allaha tamah gedə tamah. Amma şərti var. Necə tamah elərsən? Divar namaz görməsan, oruçsuz görməsan, belə də məktəbə gəlməsan, bir xeyriyətlənə məşğul olmaysan, Allahın zəhmətində də tamahın olar. Bu belə məqbul olmayan tamahdır. Amma belə əməlin olar. Əgər yani, namazın olar, orucun olar, məti dəh olasan, xeyriyyətçi olasan, nə olasan, onun müqabilində almağın tamah edirsən. Bu gözəl bir tamahdir. Adam babamızın da əvvəl dedi, tamah səbəbi oldu cənnətdən çıxmağının. O tamah gözəl tamahdır. Təməhə, yəni şeytan Allah lanətsin, yaldı adam ona dedi, bilirsən, Allah sənə münasib dedi ki, bu ağacdan yeməyənsən, dedi. Dedik babamız dedi, "Yeşum burada daimi qalacaqsan. Amma yeməsən Allah səni burdan quvarar." Adam düz bilir. Kim yeməsə bütün ki, daimi Allahlan qaldı. Bu gündə tamam adam babamızı Allahladı. Bu yaxşı tamam. Yəni Allah tərəf olan tamamdır. Bu tamamlara aidə Quranda da ayələrimiz var. Ayələrin birində məida surətinin 84. 4. ayetinde Allah Tabana Şüphesallah buyurur Bismillahirrahmanirrahim Ve ma lana la nu'minu billah ve ma za'ana minel hak ve nesma'u an yudkhilana Rabbuna mehal kavmi salihin Biz niye de ayenin mefhumu budur niye de biz Allah'ımıza ve hakten gelen bir kitaba inanmayak ki Hamcı tip bizim al, bizi Allah Tebarak ve Teala salih bendələrin birə talmasında tamamlıqdır. İndi kimin tamı yox, kimin həğəbəldən, kimin zəliləzənə forması. Hamımızın tamı var. Və hamımızın istəyi budur. Qapı dediyini kimi gözəl tamağdır və bu tamağ olmaqlıqdan dəsəy də insanın bağlaca əməli dolmamalıdır. <laughs> Ora sattırın mahallık için Allah tabara şahat alın. Dünyanın ahiret için bir tane körfü verir. Eğer bu körfünü mühkem eləsin, iller boyu üstünden makin kesilir. Yok, biraz altındaki körfü yapıp hastalattırması istifade verilenden sonra çökebilir. Çökmeme hale diyorsun, bir növrasın mühkem eləmeyi İndi sannandan ki bir rüya görməsin günündə tamamız olan peyğəmbərlərlə, imamlarla, salih bəndələrin, ruhminlərinin bir yerdə ayılışan ona görə balada dillərdə tamam lazımdır. İmam Səddad ağamızın bir səhibi Səddadiyə adlanan kitabı var. İmam Səddad ağamız həmin Səhibi Səddadiyədə belə bir hədis yazır. Ey Allah. Ağam Allahu nəzadır. Öz günahlarıma baxıram, qorxuram. İman təzədir. Yadım olur, əməllərimə baxıram, qorxuram. Amma sənin bağışlamaqlarına basıram, tamaslanıram. Bilirəm ki, mənim günahım nə qədər böyük ola, sənin mərhəmatın mənim günahlarımdan çoxdir. Ola gedən namənim ya bilmirəm vaxti səndən tələb edir.